Bugün bilik meydanımızda Neftçala gənclərə mübarizə aparacaq. Çox vaxt boş vaxtlarımı K-pop və K-drama anlayışları var. Onlar da maraqlanmaqla keçirirəm. K-pop Koreya pop musiqisidir. K-drama isə Koreya filmləridir. Bu anlayışlar vasitəsilə dil bilgilərimi artırmağa çalışıram. Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsində 677 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadiyyat Fakültəsinin maliyyə ixtisasına qəbul olmuşam. 2017-ci ildə qəbul imtihanında 611 bal yığaraq Dövlət İqtisad Universiteti Beynəlxalq İqtisad Məktəbi Biznesin İdarə Edilməsi ixtisasına daxil olmuşam. Dövlət İmtihan Mərkəzi tərəfindən keçirilən qəbul imtihanında 634 bal toplayaraq Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olmuşam və birinci kursu bitirmişəm. Növbəti oyunumuzda yeni gənclərlə tanış olacaq və onların köməyi ilə bir də vətənimizin tarixinə, coğrafiyasına, ədəbi mədəni irsinə nəzər salacaq.